ki, məsələn, orada bir dənə meyxana deyən oğlan oturub, Bəli. onun danışıq tərzinə də baxsınlar bəzi müğənnilər. Onun danışıq tərzinə də baxsınlar, onun tərbiyə ilə danışığına baxsınlar, ondan bəlkə ibrət götürsünlər. İzzət Bağırov dünən verilişinə baxırdım, onun danışığına, zarafatına. Mən baxıram da kişi müğənniləri, vallah billah, bu qadın müğənnilərindən danışanda onlar abırlı danışırlar. Bunlar ancaq ekrana çıxırlar vuruşmağa. Leyla xanım, siz efirə bağlandınız, təşəkkür edirik. Öncə biz burada oturmuşuq. İkidə bir bu müğənnilər deməniz xoş olmadı. Ən azından bizim bir dənəmizə bir salam deyə bilərdiniz. Salatdan gedirsiniz. Yəni, bəli, biz burada oturmuşuq, proqramımızı elədik, balaca uşaq kimizi boynumuzu büktük, qurbanlıq qoyun kimi belə sizi dinlədik burada. Siz özünüzdə bəlkə haradasa haqlı ola bilərsiniz, amma yəni çox şeylərdə də haqlı deyildiniz. Yəni, o bəzi müğənni olaraq siz vurğulayacaqdınız. O bəzi müğənnilərdən ötəri biz burada belə, elə bir ki, bizə söysəydiniz, elə bir ki, eyni şey oldu da. Niyə elə yanaşdınız ki siz bizə? Elza Seyidcanın adını çəkdiniz, təşəkkür edirik, çox sağ olun. Amma Bətürə Hüseynova da buradadırsa, əgər mən Elza xanımdan pis ifaçı deyiləm. Başa düşdünüzmü? Əgər oxumağı qiyaslasaz, oxumağı müqayisə etsəniz, sizin belə danışmağa da sizin haqqınız yoxdur. Heç maşallah olsun ki, burada bugünlərin oturulan, əyləşən qonaqların heç birisi nə oxumaqda, nə savadda heç də geri qalası bir insan deyil. Maşallah olsun, oxumağım da var, tərbiyəm yerimdə, geyimim də öz yerindədir. Mən heç kimə nə pis örnək, nə də ki, pis bir şey. Valla o qədər görürük ki, o dediyiz sənətkarlar da olub. Mən hamıya şamil eləmirəm. Burada söz bir adam var, ən azından bir şey söyləsəydiniz. Yəni, bizim üçümüzü də belə saymamağınız bu müğənnilər. Gör artıq nə günə qalmışıq. Müğənnilər o qədər artıq ucuz bir hala gəlib ki, yenə dediyim üçün bəzilərinin ucundan. Müğənni nə qədər balaca olur? Bilirsiniz, baxın, ölkənin... Əslində bu müzakirəni başladıq. Bir tamaşaçı da zəng etdi, fikrini bildirdi. Elə sizin sözünüzdə də həqiqət var ki, burada üç müğənni eləşib, yəni bu müğənni deyib də, yəni bir növ siz elə birbaşa Bətürə Hüseynova və Mehriban Qəmbərovaya demiş kimi çıxırsınız. Mən indi danışdım, bir fikrimi orada bildirdim. Sən çox gözəl bildirdin.